Peygamber ve Ali Peygamber salavatla yad edək. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Bismillahirrahmanirrahim. Allah'a şükürler ve hamd sana olsun inşallah. Mən yağışa çox vaxt azalmayacağım. Bir iki tane bazı vacib məqamlara toxunum. Əvvəla biri budur ki, Allah duaları bir neçə məqamda qəbul edir, bilirsiniz. Əzan verilən vaxtı, hündür dağ zirvələrində, xüsusi günlər, məsələn, cümə axşamı, el arasında adına gün deyirik biz buna, analarım, atlarım adına günlər deyərlər. Cümə günləri, xüsusi mövbud və şəhadətlərdə Allah dua ibadətləri tez qəbul edir. Duanın qəbul olma şərtlərindən biri də budur ki, yağış yağan zaman olsun. Yəni, yağış yağan zaman edilən dualar tez qəbul olur. Bu da Allahın bir lütfüdür ki, biz yağış yağan vaxta çıxmışıq ziyarətə, şəhid qürbət qardaşımızın əzr xatirəsinə həsr olunubdur. Ümumiyyətlə, şəhidin qanı cəmiyyətinin damarına axır. Şəhid bir dənə addım atır ki, insanın üzündə bir təbəssüm yaransın. Baxın, neçə illik bir dənə qəlbimizdə, alnımızda bir ləkə var idi. Sıxılırdıq bir başqa ölkəyə gedəndə, bir verilişlərdə, sosial şəbəkələrdə, tədbirlərdə bir dənə Qarabağ boyda bir dərdimiz var idi. Baxın, bir dənə addım atdılar. Nə qədər şəhid verdik? 3000-ə yaxın düzdür. Amma təbəssüm yarandı üzümüzdə. Bir sevinç yarandı üzümüzdə. Bax, şəhid məktəbi bu cür. Allah şəhidləri bir mükemmeldir. Allah bu xalqa nimət göndərib bu şəhidləri. Şəhid Mübariz, Şəhid Qürbət, Şəhid Fərid, Şəhid Boğaz Həşmov, Şəhid İnsan Mustafa Zadə və digər bütün şəhidlərimiz ki, Allah ruhunu şad etsin. Şəhidlərə salam olam, şəhidlərə salam olam, şəhidlərə salam olam, şəhidlərə salam olam.